Salam dostlar. Hamınızı salamlayıram. Bugün əslində Car Simulator'a yeni dönürük. Tezdən dönüş edirik. Car Simulator 2. Yeni güncəlləmə dedilər ki, qəşəng Car Simulator'a güncəlləmə gəlib. Mən də girdim, yüklədim. Baxın bir nə güncəlləmələr gəlib. Əslində bir amca oynamışam, bir an baxmışam güncəlləmələrə. İndi sizə də deyim. Yeni arabalar deyə baxın bunlar gəlib. Bu şey F1-dir deyəsən. Nə bilim F1-ə oxşayır. Bir sonra nədir? Belə bir yer gəlib, adı limandır. Belə bir şeylər gəlib. Mən bunları eləmişəm əslində. Bir də online'a girmək istəyirəm. Online 2 3 2 girə bilmirəm. Girmək olmur. Bu nədir? Bu deyəsən şeydir də, nə idi adı? Nəysə maşının adı yadımdan çıxıb, qırmızı adı yadımda deyil, deyəsən car parkingdə var idi, nəysə. Bunlar VS eləyir, VS eləməliyəm, ancaq girsəm elə. Şey, bu nədir? Aha, ya. Bəlkə adımı qırmızı eləsəm girə bilirəm, nə bilim, baxaram, yoxlayaram, nəysə. Kapataq bunu. Yeni güncəlləmədə gələn maşının nəysə, başım bırax onu. Qalikdir, baxın, 33 dənə nə idi madı? Nəsə kart deyək biz, kartımız var. 300 300 3000 dənədəki qəpiyimiz, qəpiyə oxşayan bir şey. Yenə biz pulluyuq da bura. 280, 208, 208, 2800 pulumuz var. 200, 208 mini. İki dənə maşınımız var. Birini yığmamışam. Bu hələ belə adi, hələ belə dalın qaldırmışam. Bir tərəfində. 133 dənə maşın var oyunda. Bunu seçək, başlayaq biz. Girək evidans görevlər sadə eləmişəm bəzilərini. İndi girim, bəzilərini eləyim. Aha, bir nə görevlər eləməliyim. Bu nə görəvdir? Siz sürün. Girək o görəvi də eləyək. Gedək ora. Hamısı bu oyunun sesi. Məndə ekran qırağında belə nəsə var. Nə bilim, girə bilmirəm təmiz buradan ayarlar. Belə aşağı edirəm. Siz indi görmürsünüz də. O oyunun sesini bir an çoxaldım hə. Belə şey olur. Hava belə. Davay getdik. Bir an azaltım ya da oyunun sesini. Bir an azaltım amma belə. Belə yaxşıdır məncə. Geri qısaltılmış yollardan gedirəm. Şöyle dağıltdım, tökdüm hər yeri. Buralarda qəpik. O, bura tezə gəlib deyəsən güncəlləmədə. Burada pul var. Bu pulu götürək. Xəstəxananın qapısı arasına bunları dağıltaq, tökək. Beynim söndü, deyə girəcəm. Yox. Bu nədir ala? Bu nədir ya? Çox qəşəng güncəlləmə gəlib ha Car Simulator'a ilə. Daha da pul qazanmaq daha da çox asandır. Beyin vurduq maşına. Biraz polis görevlərini gəzdirəcəm. Bir dənə polis görevini qurtardım əslində, takibi nə idisə, indi qəza görevi olmalıdır. Kaza yazılmışdı. Dəqiq bilmirəm. 2, 1, başla. İrəliləmə 0. Dan dönürük. Çətindir ya. Yox. Qalikində bu adı qanavar yerdir, bilirsiniz də. İndi qalik deyirlər. Bunu da qaldırmışdım ki, dağa çıxanda nəsə altı belə dəyirdi yerə, onun üçün. Dağda bəzi görevlər var idi. Siz bilirsiniz ki, mənim o biri hesabım Cəmalə bağlamaq olsaydı bu hesabı, Car Simulatoru bağlayardım qəşəng. Çünki nə idi adı? Orada bütün mən görevlər qurtarmışdım, drift görəvindən başqa. Siz bilmirəm, görmüsünüz, görməmsinizsə. Yəni ki, Car Simulatoru yenidən davam edirəm. Ancaq tərk edilmiş maşın sat görmədim. Tapa bilmədim yəni. İrəliləməmiz neçədir? 38, 39 oldu. 41 neysə, olar sayına görə. Qalikində olunan qırmızı şeylər çıxır. Bir dənə süngül varı motoru sadan yığmışam, turbo satda qoşmuşam. O reklam izlədim də 15 saniyəlik idi, nə qədərdirsə. Bəzi güncəlləmələr yaxşıdır, bəzi güncəlləmələr də pis yanı var ki, görevlər qurtarandan sonra reklam gəlib, dəqiq bilmirəm. Ancaq gəlməlidir, düşsə də məncə gələr. Bu nə deyə? Ayda, uduzdum hələ bir. Qalix, orada bir hamısı kaş-baş qaldı mı orada? Davay, davay. Bu qədər irəliləmimiz var. İrəlilərimiz var. İrəlilərimiz bu qədər var. Ayda bu neydi döngələr var, neydi rolu sadı fırlatsan, o yüzden o bir hamısı qarışır başı. Aa, tez orada yerdir gəlib, onu da göstərərəm. Əslində yerdir, oradan yol yoxdur o yüzden. Yol çəkirlər indi ora. Qalikdə 200 basırdı yəni. Gerək stoboların da çoxunu açdıq. Hələ gəlir bir dənə qabağına dan qoyuruq. Finişimiz qabaqdadır. Finişimiz qabaqdadır və bir daha finişimiz bu da qurtardı. O sırada yeni arabalar var. Yeni maşınlar açıldı yəni. Əla, əla, hə. 5, 4, 3, 2, 1. X-a bas getdik. Hə, baxaq bir nə görevlər sad var. Həll eləyək o məsələlər də. Burada bir var. Bas qaza, bas qaza, bas qaza, neysə də. Geriyə o görəvi də eləyək, bas qaza. Görəvin adı bax, bas qaza. Bir dənə qısaltılmış yola girək, qısaltılmış yol. Deyəcəkdim, əslində mən neydi, polis görevlərinə girəcəkdim. Polis görəvi yaddan çıxdı. Ay, qabaqda polis var, qabaqda. Polisdən danışdım, polis gəldi qabaqda. Sağ ol, yavaş yavaş. Yavaş yavaş gəlin, mənə deyən olmasın. Sonra gəldi, işim yoxdur, qaçdı bunlardan. Bayaqla 3 dənəsi düşmüşdü dalımca. Bir də toxundu mu maşını, sürtdüm maşını, deyirdim ki, qaylar düşdü dalımıza deyə, bayaq kimi deyilmi deyə. 27.600 pul verir, belə də axı normal puldur. Oy, görsə oda biləcəyik. Ay, get o izədə. Arxaya verir, bax, arxadan başladıq ancaq. Təzədən. Burada aləm deyil bir-birinə. Qabaqdan başlasın yaxşı, o Mercedes-ə bax, alıb da. Arxaya verin, vaxt gedir. Da, arxaya versəydi qabaqdakı nə zor olardı ya. Götür, getdi. Bəli, ara açmışam. Stolbaları da açdım, tökdüm. Bu ilişməyim stolbaları, sonra təkəri sada ilişir. Düz gedirik də buradan, hə. Reski döngə sada olur, biliyorsan ki, kaş-baş qalır ara. 200 nə bir də gedirik, 200 rahat sığa bilir yəni qalikimiz. 200 də keçmişik əslində. Bir maşın aşacaq sürətlə. Gedirəm deyən, hə? Keçdik bunu da. Allah, Allah. Hayda, tez ol, qaliksən. Qalan var gəlsən. Aydi, gəldi, çatdı ki o şey məniyə. Ayda, hələ bir bunu da uduzacağıq. Gəlib keçsin ki bu mənim Mercedes-ə. Mercedes-ə bax, Mercedes. Ayda, döngə, belə, belə döngələr deyirəm, mi? Məsələn, bunu götürdük, Mercedes-ə bax, o daha getdi, o arxadakini götürə bilməmişdi də. Hə, bunu çox asanlıqla keçdi ya. O Mercedes bir daha dala qayıtmaqla bizi asanlaşdırdı işimizi. Təşəkkür edirik. Saat da neçədir? 13:25. 2:25 dəqiqə işləyir. Zaretkamız neçədir? 94%. Hə, nə zaman polis tərəfdəyəm. Girmirəm bu polis görevlərindən qəzanı da həll eləyim. Yəni qəzası, bu qəza yazır. 17.200 pul verir. Bəli, polis olur. İşıqları da yandıraq. Mazqımız getdi ki, anlayaq ki, yandıraq. Mənə də polis maşını yığmışdım. Bir dənə də yığmaq istəyirəm, əgər bu polis görevlərini qurtarsa, bu miqalka sad qoymaq lazımdır ki, axı. Çəkilin, çəkilin, polis gəlir. Çəkilin, qəza var. Hələ bir səhv yola girdimi? Nəsə biz kəsdirmələri bilirik. Yəni buradan belə geçsək, orada yox. Yəni buradan belə. Baxın, indi gəlib çatdıq oraya. Görürsünüz? Biz Car Simulator'un bütün yollarını bilirik. Neçə vaxt oynamırdım mən Car Simulator'u. Sonra dedilər ki, qəşəng əla güncəlləmələr gəlir. Dedim bir dənə yüklüyüm bir. Xoşum gəlməsə silərəm. Dünənlər axşam yüklədim. Dünənlər saat 11-in neçə idisə yüklədim. Sonra oynamağa başladım da. Gedək buradan düz, sonra o tərəfə dönək, oradan dönək, buradan ədək, buradan kəsdirməmiz var. Ya buradan, ya buradan, buradan gedək. Biz düz yol bura. Allah Allah, qabağımıza baxmırıq, hələ qoymuşam üstünə gedirəm. Görürsünüz, kəsdirməli. Ha, bir də qəzaya sahib olma ya. Qəza sad elətdirmə. Ehtiyatla. Bəli, 12 dəqiqəlik videodur. Bu da belə uzun video. Axırıncı dəfə car parking videosu atdım. Bir 23 saat olardı bir. Bəlkə heç bir gündə olub bəlkə. O deyəcəkdim. Bir dənə də bu uzun videomuz gəlir. Bu niyə getmir? Ay, niyə özü bu göydə niyə qalıb? Oğlum, mən deyirəm maşında gedir. Belə qəşəngləşib ha, göy sad belə. Takib görəm də idi. 2-3 dənə maşın olacaq. Düşəcək bulan dallanca. Tutmağa çalışacaq. Bir dənəsi çətin bir görəv olacaq. Keçə bilməsəm nəsə başımı buraxaram yerə. Olay yerinə get. Gedirəm də, gedirəm bıraxdım. Polis maşınında öz aramızda sürəti var ha. Dayan. Bir nəfərdir. Ha, bir daha bunu belə qoysaq, bir dəfəlik gördünüz, naxədi. Qoyduq, bir dənə getdi 18 19.800 pulumuz da gəldi. Naxədi hələ bir dənə qoymağımla getdi ya. Hələ o tərəfdən də deyəsən qayı gəlir. Bir də kimsə də gəlib deyəcək mənə, naxədi mənə də dalınca qayı düşəcək. Bir də gözlə bir, nəsə belə qırmızı nəsə, göy nəsə gördüm orada. Mən düz deyirəm, o qayı gəlir. Yəni burada kaçış, həm də kaçış görəvidir o. Kaçış görəvinə də girin. Ha, dəymə. Vesta da getdi o tərəfə deyəsən. Girək bu kaçış görəvinə baxaq bir. Qaliklə polisdən qaçır. Qaça bilməsə nəsə. Bir hamısı çətinliyi olacaq. O tərəfdən satdan, yəni qayı sat çıxa bilər. Yoxsa hələ bir dənə qayı düşür dalımıza. Deyirəm də bir dənə qabaqda. Allah Allah, aşıqdıq maşını. Tez yoxsa gəlib çatdılar bizə elə. Ay, mazmet, oy da buna bax hala. Ya bu izə gəlsək. Ya belə, vəsə.